Salamünaleyküm. Deməli Sabirabad rayonunun Şəhriyar kəndindən Əliyev Əlqismət Hacıoğlu. Gördüyünüz kimi mən Axtaçı zavodu ilə müqavilə bağlamışam. 4000-dən yuxarı borc eləmişəm. Bu borcuma baxmayaraq Ramil müəllimə, Şahin müəllimə, nə bilim bu xəlfəldən birini gətirib agronom qoyublar. Hətta agronom qoyublar, o bilmir ki mənim yerim bugün hardadır. O mənim agronom kimi yerimi tanımır. Mən ondan motor istəyirəm. Motor yeri hazırlamışam, bu yeri suara bilmirəm. Mən ondan motor istəyirəm. Ramil müəllimə müraciət eləyirəm, Şahin müəllimə müraciət eləyirəm. Söhbət var, gətirib quldurluq eləyir. Qoyublar xəlfəldən agronom, deyirəm mənim motorsa mənim də o çirətə yazın. Kimindən xoşu gəlirlər, ona motor verirlər, kimindən xoşu gəlmir, açıq belədir. Möhtərəm prezidentimiz deyib ki, xalqın dalında olun. Xalqa kömək eləyin. Belə nətər özbaşınalıq, belə özbaşınalıqla barışa bilmirəm mən. Bu günləri mən 4000-dən yuxarı borc eləmişəm. Mən bunu nətər ödəyəcəm, mən buna su vura bilmirəm. Bu günləri mən motor yeri hazırlamışam. Motorları da var, kimin motoru var ona verirlər. Ona kömək eləyirlər, mənə kömək eləmirlər. Bunlar nə demək istəyir? Özbaşınalıq eləyirlər. Baxın, bu boydan mənim pambıq sahəmdə mən bu suyu suvara bilmirəm. Mənə kömək eləmirlər. Özdə deyirlər ki, səndən borcu alacaq, mən nə ilə borcu ödəyəcəm? Mənim nəyim var? Bütün gözümü buna tikmişəm. Bütün əziyyət çəkmişəm, nə pulum var, əlimdə hamısını qoymuşam buna. 4000-də zavoda borc eləmişəm. Mən bunu necə ödəyəcəm? Mənə kömək eləmirlər, motor vermirlər. Özləri də deyir ki, ged nə bilirsən, söhbət var Xəlfəli kəndindən. Gətirib agronom qoyublar. Deyir, ged nə bilirsən elə, əlün hara çatır elə, mənim başım çıxmır ki, bu prezidentimizdən böyük adam var, bu kimə arxaindir belə? Kimə arxain olub bu belə danışır? Ramil müəllimə yığıram, Şahin müəllimə yığıram, gedirəm qəbulunda olam, deyirəm, amma mənə kömək eləyin də, bu yerimi suvarımda, gözümü kətçiyəm, fəhlə babiyəm, gözümü buna tikmişəm. Mən yaxşı neyim, bayın dərdimi kimə deyim, mən möhtərəm prezidentimizdən başqa dərdimi heç kimə deyə bilmirəm, belə özbaşınalıqla barışa bilmirəm. Baxın, görün mən nə zülüm çəkirəm, bax bu yerin içində mənə bir dənə motor vermirlər ki, bir aydır mən motor yeri hazırlamışam, mənə yığıram ki, mənə motor suyun da var, motor olsa bu yerimi suara bilərəm, deyir ki, motor yoxdur, motor olmaz da motoru götürüb, motorun yanında qaroltusu olar. Götürüb verirsən kiminsə yerinə, motor orada baxılmamazlıqdan yanır, qırılır, aparıb atırsız zavoda. Özdə deyirsiniz ki, motor xarab oldu. Hansı ki, motor xarab deyil. Motoru veriblər ora bura. Özdə mənə deyirlər ki, get əlindən nə gəlir, 5 qaba çək. Yaxşı, indi mən bu borcumu nə ilə ödəyim? Xahiş eləyirəm qurumlardan, mənə kömək eləyin. Yuxarı qurumlardan, xahiş eləyirəm, mənə kömək eləyin, bu işə baxılsın. Mən dayı kimə deyim dərdimi bilmirəm. Bax, hər yerə müraciət eləmişəm. Şahin müəllimə müraciət eləmişəm. Zavodumuzun müdürü Ramil müəllimə müraciət eləmişəm. Bu quldur söhbət var, deyir ki, get əlindən nə gəlir, 5 qaba çək. Nə bilirsən elə, bilmirəm, bu kimə arxaindir. Gətirib agronom qoyublar, mən bir gün ona yığıb deyirəm ki, sən bilirsən mənim yerim hardadır. Bir dəfə agronom kimi sənin işin budur, gəlib yoxlamsan mənim yerim hardadır. Deyir, ged, nə bilirsən elə də, nə bilirsən elə, özün bilərsən. Böyle telefonda belə deyib mənə söndürür telefonu. Xahiş eləyirəm, bu işə baxılsın.